Sən müəllimə, mən 7 sinif şagirdi Babayeva Ülker. Və mən bugünləri sizin üçün səhifə 106-da olan rusca mətni oxuyub tərcümə edəcəm. Və adına deyilir, Jil Starik İbla Univo Trisina. Bir kənddə bir qoca kişi var idi və onun 3 uşağı var idi. Adına isə on pazvaldite İskazal im. Bir gün o uşaqları yanına çağırıb onlardan soruşdu. Ya stal səfsiyem starım, mən artıq çox qocalmışam. Tifir adın izva sami umli, isami bagatı dojun statistaşım visiniye. İndi isə sizlərdən ən ağıllısı və ən varlısı ailənin böyüğü olmalıdır. Pakajı da minye vaş i bagatısı var. Mənə öz bilinizi və bilinizi göstərin. Starşısın pakaza zalatoya kalço s Böyük oğul atasına parmağındaki daşdan üzüyü çıxardıb atasına göstərir və deyir. Vot maya bagatstva. Bagatı всегда умён. Bu mənim varlığımdır. Varlılar həmişə ağıllıdır. Srednesin nadel na sibe daraguyu odezhdu i skazal. Ortancıl uşaq özünə bahalı köynəyini geyinib deyir. Все люди будут уважать меня в этой одежде. Bütün insanlar mənə bu köynəyi de hörmət edəcəklər. Старик грустно улыбнулся и спросил у младшего сына. Qoca kişi hisslicəsinə gülüb balaca oğlundan soruşur. A ты почему молчишь? Ben sen niye susursan? Нет у меня богатства. Məndə varlılıq yoxdur. У меня есть только синие руки, смелое сердце и ясная голова. Məndə sadəcə güclü əl, yumuşak qəlb və ağıllı bir baş var. Старику понравился ответ младшего сына. Qoca kişiyə balaca uşağının sözlərini bəyəndi. И он приказал старшему и среднему сыну слушаться его. Və o böyük oğluna və ortancıl oğluna tapşırdı ki, ona qulaq assınlar.